Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bir müddət əvvəl mağazaya hücum edərək polis və satıcını təhqir edən cinsi azlıq nümayəndəsi daha bir hadisə törədib. Qafqaz Info xəbər verir ki, sosial şəbəkələrdə Anna Tağıyeva kimi tanınan şəxs bu dəfə məşhur müğənni İradə İbrahimovanın bacısı Nigar İbrahimovaya məxsus in-studio gözəllik mərkəzinə basqın edib. İbrahimovanın yaydığı görüntülərdən məlum olur ki, sözü gedən şəxs mərkəzin əşyalarını sındırır, işçi heyəti və müştəriləri təhqir edir. Onun hansı səbəbdən bu addımı atdığı məlum deyil. Qafqaz Info məsələ ilə bağlı gözəllik mərkəzinin rəhbəri Nigar İbrahimova ilə əlaqə saxlayıb. İş xanımı qeyd edib ki, həmin şəxs bir ay əvvəl mərkəzin lazer xidmətindən yararlanıb və yüksək səviyyədə yola salınıb. Lakin o bir ay sonra əsasız iddia ilə mərkəzi dağıtmağa başlayıb, biz hər bir insana hörmətlə yanaşırıq və ayrı seçkilik etmirik. O bayırdan telefonla çəkərək salona daxil olub. Özünü idarə edə bilmir sözlərini sona dək çatdırmırdı. İçəri girərək deyib ki, mənim sinəm səpib. Axı ona sinə ilə əlaqədar bir prosedur olunmayıb. Qışqıraraq deyir ki, müdiriyyət gəlsin, bu obyekt bağlanacaq. Zaten her şey videoda görünür. Daha sonra merkeze ziyan vurmağa başlayır. Güzgü qırılır, güldən atılır, dövlətin kassa aparatı insanların başına tullanılır. Müştərinin qarşısındakı fincanı götürüb yerə çırpır. Xidmət göstərən bir xanım sonunda qalxıb deyir ki, insanların niyə şərəfli həqiqətini alçaldırsız fiziki cəhətdən qolubdaqlı insandır. Heç kəsin də gücü çatmır ki, bayıra çıxarsın. Salonda ziyalı xanımlar olub hadisə vaxtı görüblər ki, videoda çəkilir, kənara çəkiliblər. Kiminsə ailəsi, övladı var.